Psixolog mənə nə öyrədəcək ki? Mən ona gedib öyrədərəm. Gözəl sevmək, yəni hər şeyə gözəl baxmaq da qarşıdakını hiss etməkdir. Protokolla getmək deyil də, həqiqətən qarşıdakını sezgilərlə, hiss etməklə, bax bunlar da çox vacib. Bəzi hekayələr çox ağır tragik hadisələr təsir eləyir. Bir psixoloq hər zaman öz üzərində işləyib, o da bir supervisor olmalıdır. Yəni onun da dəstək aldığı bir psixoloq olmalıdır. Cinsel ehtiyac ailə üçün çox vacibdir. Ən təhlükəli və problemli insanlardan biri də hansı ki, o insanlar ki deyir ki, mən artıq tamamam, artıq hər şeyi bilirəm. Bir həkim özü-özünə əməliyyat edə bilməzsə, çox da bəzi anlarda öz həyatımızdakı insanıq, sadəcə psixoloq kimliyimiz yoxdur. Alt mətn çox fərqli ola bilər. Gətirdiyi mövzu, danışdığı mövzu çox fərqli ola bilər, amma əsas ehtiyac çox fərqli ola bilər. Salam Ruqiyyə xanım. Salam Rəylə xanım. Əsas özüm, əsas çözüm formatından biraz kənara çıxacağıq. Qonaqları biz olacağıq. Bəli, bir-birimizi qonaq dəvət edirik. Buna görə də bir-birimizi tanıyaq, amma qısaca olaraq. Məncə qısa tanımanın ən gözəl forması deyək, suallardır. Bəli. Bir-birimizə verilən suallar. Hətta çoxu zaman bizə yazan, mesaj olaraq yazan izləyicilərdən gələn suallar da bir-birimizə verə bilərik. İkimiz arasında bir saziş oldu ki, videonun sonunda bir-birimizə heç vermədiyimiz və spontan, sürpriz olaraq bir sual verəcəyik və o sualı kəşfsiz yayınlayacağıq. Tamam. Bir dəfə də bunu canlı yayım eləyərik. Zirf Allah ümid olmasın. Evet. Tamam, o zaman belə bir sual verim sizə. Özünüzü ifadə etmiş olsaydınız, tanıtmış olsaydınız, 3 kəlmə ilə necə ifadə edərdiniz? Gözəl sualdır. Məncə videonun sonunda deyəcəyimiz sualı indi verdim. Zaten bütün videolarımızda biz hər zaman deyirik ki, hazırlaşmırıq. Və indiki olan suallar belə hazırlaşmış suallar deyil. 3 söz, qəşəng söz, amma bu suala sənə cavab verməni çox istəyirəm. Birinci, gözəl sevmək. Yəni hər şeyə gözəl baxmaq, gözəl görməyi sevirəm, gözəl görmək. 2, su. Məncə mənim fəlsəfəməni tanıyan, yaxın tanıyanlar onu deyirlər ki, sudur. Çünki suyun fəlsəfəsini çox sevirəm. Hər şeyə uyğunlaşmaq. Əslində suyun yerinə uyğunlaşmaq sözünü demək olar. Su, sevgi və yaşamaq. Məncə bu 3 söz məni əks etdirir. Eynən. Qəsəri. Əslində səndən fərqli bir şey deməyəcəm. Elə bizim də ortaq nöqtəmiz, bir-birimizlə anlaşmağımızın səbəbi də budur ki, ortaq nöqtələrimiz çoxdur. Elə eyni ilə mən də deyə bilərəm ki, bəlkə 3 yox, amma 4 kəlmə ilə, amma onu 3-ə sığışdıracağam. İkisi çünki bir arada gedir. O da yeni yaşamaq, amma yaşamağın içərisində sevgi, intuisiya, inam və ümid. Bunlar hamısı məni təmsil edir, belə deyim. Hətta bu yaxınlarda yayınladığım videoya da. Bəli. Əslində orada özümü ifadə etmişdim. Bəli. Hamısı bunu toparlasa, hamısı yaşamağa gəlib çıxır. Həyatın içərisində yaşamaq, hər şeyi ilə yaşamaq. Bu məni ifadə edir deyə bilər. Gözəl. Yaxşı, zaman mən sənə sual verim. Hətta bir çox izləyicilərin altında suallardan biridir. Həm də burada da cavablamış olarız. Belə deyim, bu qədər pasientlər qəbul edirik gün ərzində. Demək olar ki, yəni işimiz gərəyindən deyək, neqativ hekayələr. Təbii ki, hər hekayə özü mükəmməldir, amma biz o hekayələri dinlədikcə, təbii ki, öz emosiyalarımız da var, öz hisslərimiz də var. Amma o duyğunu keçirtməmək və həqiqətən də öz həyatımızda yaşamağımız üçün nə edirik? Yəni günlük olaraq bu qədər pasientlər bizi nə kimi hala gətirir? Yəni o neqativdən çıxıb öz evimizə gedəndə onu evdə əks etdirməmək üçün nələr edirik? Biraz uzun sual oldu. Amma ən çox aldığımız suallardan biridir. Hətta pasientlər belə gələndə seansın sonunda deyirlər ki, üzr sayın sizdə yordum, amma yəni bunu danışmağa ehtiyacım var idi. Elə ilk siz cavablandırsanız. Belə bir manya olur. Və söz oyunları oynayırıq burada. Deneriz.
qazdığım quyuya düşdüm. Yəni Yox, təbii ki, illər keçdikcə təcrübə qazandıqca, məncə burada bu sahədə yox, bir çox sahələrdə məncə elədir. İnsan təcrübə qazandıqda daha fərqli yanaşmaya sahib olur. İlk yanaşmamızla indiki yanaşmamız tamam fərqlidir. Amma bəzi hekayələr var, həqiqətən də toxunur. Hər dəfəsində, hər işə gedəndə deyirəm ki, bu səfər təəccüblənməyəcəm. Amma hər dəfəsində o təəccüblənməyəcəm dediyim gün təəccübləndirəcək bir hekayə gəlir. Hə, emosiyalarımı o anda saxlaya bilsəm belə, sonrasında, yəni seans bitdikdən 10-15 dəqiqə özümə və toparlanmağa bir zaman lazımdır. Biz də insanlıq, məncə hansısa insan desə ki, yox, heç təsirlənmir, sanki hər şey olmalı olduğu kimi yəni gedir desə, mən o qədər də səmimi qəbul etmərəm. Ya da o özü fərqində deyil ki, o ona necə təsir edib. Qoruma mexanizması olar. Mənə təsir edirmi? Hələ də edir. Amma hər şey yox. Bəzi hekayələr çox ağır, tragik hadisələr təsir eləyir. Amma onun da günün sonunda onun həyatına buraxıb öz həyatımı davam etdirməyə başlayıram. Çünki mən psixoloq olaraq fərqli, Ruqiyyə həqiqətən də öz həyatında fərqli bir insandır. Psixoloq otağına girəndə oradakı ortam tamamilə dəyişir insan. İndi cavablamaq sırası sizdədir elə. Tamam. Həmin vəziyyətdən təsirlənməmək üçün təbii ki, təsirlənirik. Vəziyyəti daha professional idarə etmək üçün o hadisənin içərisinə girməməyə çalışırıq ki, biz professional olaraq özün bilirsən ki, bunu edirik. Seans bitdi, bitdikdən sonra bəli, təsirinə düşürük bəzən bizi təsirləndirən hekayələrdən. Amma ki, həmin anda, məsələn, mən öz adımdan deyə bilərəm ki, həmin anda onun ehtiyacı olana fokuslanıram ki, qarşıdakı insanın hal-hazırda ehtiyacı olan nədir? Çünki alt mətn çox fərqli ola bilər. Gətirdiyi mövzu, danışdığı mövzu çox fərqli ola bilər. Amma əsas ehtiyacı çox fərqli ola bilər. Ki, bunu sən də yəqin ki, yaşayırsan, bizim yanımıza gələn insanların çoxusu hal-hazırda bizim bu həyatda yaşadığımız hadisə və ya duyğularla çox bir-birinə bağlantılı olur. Yəni biz hansı səviyyədə isə özümüz öz içərimizdə nə düşünürüksə, duyğularımız, hisslərimiz nədirsə, bizim yanımıza gələnlər də əslində ehtiyacı o olur. Bax, ən çox səhvi burada olunur. Çünki özünə baxıb, özündən gətirdiyi məsləhətləri verir qarşıdakına. Bax, ən çox səhv burada olunur. Ya özünün yaşadığı bir şeydən qarşıdakı pasiyentə məsləhətlər verilir, yönləndirilir. Amma burada yanlış yollara gedir. Hər kəs individualdır. Mən məsələn individual yanaşıram. Hər kəsin yaşadığı hadisə eyni ola bilər, amma ehtiyacı fərqli və ya duyğusu fərqli ola bilər. Bax, oradan onun duyğusunu, ehtiyacı olanı baxıram və günün sonunda isə, o seansın sonrasında isə düşünürəm, həqiqətən də ona necə köməklik edə bilərəm, hansı üsullarla köməklik edə bilərəm, onun necə yolunu aça bilərəm, istədiyi hədəfə doğru getməsinə necə yol aça bilərəm. İndividual yanaşdığım üçün də hər kəsə fərqli individual olur. Gözəl, həqiqətən də. Zaten əsl, belə deyim, psixoloq, əsl bu işdə sahələ məşğul olan hər kəsə individual yanaşmalıdır. Hə, kitablarda ümumiləşdirə bilərlər, ümumi bir format ola bilər. Amma heç bir insan bir bölgəyə, yəni bir bölüm, siz bu formadasınız, bu bölümdə siz deyilən bir anlayış yoxdur. Hər kəs bir individual bir şəxsdir və onun müalicə və terapiya forması da ona məxsus olmalıdır. Hər kəsə eyni metodu getməyə bilər, təsir etməyə bilər. Yenə də əsas burada mənə elə gəlir ki, bu vəzifənin əsas vacib olan hissəsindən biri də qarşıdakını hiss etməkdir. Protokolla getmək deyil də, həqiqətən qarşıdakını sezgilərlə, hiss etməklə, bax bunlar da çox vacibdir ki, həqiqətən qarşıdakına fokuslana bilərsən deyə. Biraz əslində bu Jungun teoriyasıdır ki, məncə elə bizim regional psixologiyaya baxsaq, biz emosional və duyğu yüklü bir regionuq. Məncə elə ən doğru qərardır sırf buranın psixologiyasına görə, məncə bu daha yaxşıdır. Yaxşı, o zaman
bayaq sual verdim və ilk mən cavab verdiyim üçün bu sualı sırf sənə yönləndirmək istəyirəm. Təbii ki, mən də cavab verə bilərəm. Səncə psixoloqun psixoloqa ehtiyacı var? Əlbəttə ki. Hər kəsin ehtiyacı olduğu təqdirdə müraciət etməlidir. Bəzən psixoloqları çox ideallaşdırırlar. Onlar hər şeyi həll etmiş kimi görürlər onları və hətta bəzən eşidirəm, cəmiyyətdən də eşidirəm ki, sanki onların əsəbləşməyə haqqı yoxdur, sanki onların hər hansı bir səhv etməyə haqqı yoxdur. Amma fikirləşmirlər ki, onlar da bir insandır. Psixologiya sahəsi, bəli, o onun işi ola bilər. İş kimi görə bilər. Amma öz həyatında da təbii ki, o da insandır. Əgər hər şeyi həll etmiş olsaydı, o zaman mükəmməl insan olardı. O da bizim elə əsas videolarımızın təməl məğzi də çox vaxt mükəmməllikdən gəlir. Mükəmməl insan da yoxdur. Amma ki, təbii ki, bir psixoloq hər zaman öz üzərində işləyib, o da bir supervisor olmalıdır. Yəni onun da dəstək aldığı bir psixoloq olmalıdır. Təbii ki, çünki əgər o öz-özünə kömək etməsə, əgər öz-özünü inkişaf etdirməsə, bəs qarşıdakına necə kömək olacaq? Təbii ki, bu da hər zaman vacibdir. Ona görə də hər zaman özünü inkişaf etdirən, hər zaman öz üzərində işləyən psixoloqlara müraciət etmək daha yaxşıdır deyə bilərəm. Amma təbii ki, xahiş edirəm buradan da hər kəsə çatdırım ki, psixoloqları ideallaşdırmayın ki, onlar hər şeyi həll etmiş olmalıdır. Onlar duyğulara qapıla bilməzlər, emosiyalara qatıla bilməzlər. Çünki onlar da insandırlar. Həqiqətən də bu dəqiqə psixoloqların elə bir statusu və yaxud da elə bir etiket qoyublar ki, heç bir səhv edə bilməz. Hətta öz şəxsi həyatında belə öz valideynlərimizdən və yaxud da öz ətrafımızdakı yaxın insanlardan sən psixoloqsan, bunu edə bilməzsən, sən işin gərəyinə bunu bilməliydin. Sən hamısı insanı tanıyırsan, niyə belə bir səhvi buraxdın ya da nəsə belə bir şey. Həqiqətən də bəzən insanlar psixoloq olsaq belə psixoloq sadəcə o otağın içərisindədir. Necə ki, cərrah başqa bir həkim özü-özünə əməliyyat eləyə bilməzsə, psixoloq da bəzi anlarda öz həyatını, çünki insanıq, sadəcə psixoloq kimliyimiz yoxdur. Rölə, rudiyə, başqa kimliyimiz var bizim və o kimlikdə biz travma da ola bilərik, öz həyatımızda enişlərimiz, çıxışlarımız da ola bilər. Və bu anda da sən demişkən dəstək almaq, sırf öz psixologiyamızı tam bütün saxlamaq üçün ki, biz insan olaraq başqalarına da yardım etməliyik və bu yardıma görə mütləq məncə almaq lazımdır ki, psixoloq yanına gedən insanlar mənə elə gəlir ki, xəstə deyil də, xəstə insanların yanında xəstə olmuş insanlardır və onlar daha tez qurtula bilərlər. Nəinki, psixoloq mənə nə öyrədəcək ki? Mən ona gedib öyrədərəm deyən söz və bu cümləni ki, kim istifadə edir, məncə əsl problem olan insandır. Bəli. Ən təhlükəli və problemli insanlardan biri də hansı ki, o insanlar ki, deyir ki, mən artıq tamamam, artıq hər şeyi bilirəm, başqa heç nəyə ehtiyacım yoxdur, hər şeyi həll edə biləcək qabiliyyətə sahibəm, artıq mən tamamlanmışam, bundan o tərəfi yoxdur deyən insanlar ən təhlükəli insanlardır. Hər zaman dəyişimə açıq olmayan, yəni sabit fikirli, öz fikri olan, amma egosu yüksək. Bəli. O cür, çünki insan ömrünün sonuna kimi nə isə dəyişir həyatında. Axı həyatda eyni sabit qalmır. Eynən. Sənin sualın varmı? Məncə hər bir sualımız spontan və həqiqətən də dərindən oldu. Əsas çözümə qayıtsaq, bizim layihəmizə qayıtsaq, bəli, biz artıq tanınırıq. Bunu da hiss edirik, yəni ətraf kənardan gedəndə, bir yerdə olanda bizi tanıyırlar. Videolarımız çox bəyənilir. Bizim hətta ikinci sezon açılışımızda çəkdiyimiz videoda da biz bunu qeyd etdik ki, 100 minlərlə izlənib videolarımız. Biz çox insana kömək olmuşuq. Yaxşı, sual soruşum. Sən bu layihədə daha çox nə ilə tanınırsan? Geçən sualdır. Hətta bu mövzu dediyimiz ən çox tanındığım, belə deyim, qadınların sırf öz hisslərini, öz cinsel duyğularını ortaya çıxartmamaq videosuyla bağlı daha çox tanınıram deyə düşünürəm. Çünki bir çox xanımlar yaxınlaşırlar və mən sizi tanıyıram, o şəkildə bir müraciətlər olur və həqiqətən də əslində bir yana çox sevinirəm ki, bəzi qadınlar öz hisslərini artıq deyə bilirlər və bu yoldaşlarına artıq qeyri-adi gəlmir ki, çünki onların ailəsini qurtarır bir yöndə də ki, cinsel ehtiyac ailə üçün çox vacibdir. Nə qədər keçmişdə buna önəmsəməsələr, belə bir şeyin tələbatı nədir? Yəni dilə gətirmək nədir?
ümumiyyətlə yox hesab olunurdu. Nə qədər yox hesab olunsa, bir o qədər yaxşı kimi bir imaj var idi. Amma nə gözəl ki, artıq insanlarımız bu cinsəl istəyə, orqazma pis yanaşmırlar. Daha artıq törpülənmiş deyil, redaktə olunmuş baxırlar. Eminim ki, davam edər. Qadınların iç səsi olaraq sizi deyə bilərik. Məncə sürpriz və iradi suallar oldu. İnşallah ki, izləyicilər də bəyənər. Amma biz tam səmimi olduq və bu sualları belə öncədən bir-birimizə demədik. Bəli, ardı gələcək zaten. Bəli, eynən. İnşallah gələn videolarda görüşərik. Görüşərik. Sağ olun, sağ olun.